Azərbaycan sərhəd mühafizəsinin yaradılmasının 101-ci il dönümü qeyd olunur. Ölkəmizdə sərhəd qoşunlarının yaranma tarixi Azərbaycan Xalq Cümhuriyyətinin yaranması ilə bağlıdır. 1919-cu ildə Milli Hökumətin qərarı ilə təsis edilən Hərbi Nazirliyin tərkibində ölkənin bir sıra güc strukturları, o cümlədən sərhəd qoşunları fəaliyyətə başlayıb. Sovet İttifaqı dövründə isə sərhəd xidməti Dövlət Təhlükəsizlik Komitəsinin bir strukturu kimi fəaliyyət göstərib. Yalnız müstəqillik əldə edildikdən sonra sərhəd xidməti öz tarixinin yeni mərhələsinə qədəm qoyub ki, bu illər ərzində də müxtəlif nailiyyətlər əldə edilib. 2000-ci il avqustun 16-sında Ulu Öndər Heydər Əliyevin ilk sərhəd mühafizəsinin təsis edildiyi tarixin Azərbaycan Respublikasının sərhəd qoşunları əməkdaşlarının peşə bayramı günü kimi elan edilməsi haqqında sərəncam imzalayıb. Sərhəd mühafizə infrastrukturunun təkmilləşdirilməsi, hər texnika və xüsusi texnika avadanlıqların yeniləşdirilməsi, ardıcıl həyata keçirən istiadlar sayəsində Dövlət Sərhəd Xidməti son illə ərzində ciddi inkişaf yolu keçərək mükəmməl hərbi qurum səviyyəsinə yüksəlib. Hər bir Azərbaycan sərhədçisi bilir ki, dövlət bayrağımıza məhəbbət vətənimizə məhəbbətdir. Dövlət bayrağına olan sevgimiz dövlətçiliyimizə olan sevgidir. Və bugün hər bir Azərbaycan sərhədçisi bilir ki, dövlət bayrağına ehtiram, Ali Başkomandanımıza ehtiramdır. Azərbaycan sərhəd mühafizəsinin hər bir xidməti uğrunun arxasında Prezident, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin ali, diqqət və qayğısı, etibar və etimadı dayanır. Səbuy Sadiq, Baku TV.